Her vaxtınız xeyir. Deməli, yeni bir sual tipindən danışırlar. Qrafiklərə aiddir bu da. Burada əsas diqqət nə edirik? Görürsüz, üzərində də qeyd etmişəm. Bu ulduzun güşələri ki var, onları sayırıq. 1, 2, 3, 4, 5 tane güşəsi var. Ona görə 5 rəqəm veririk buna. Bunda 4 tane güşə olduğuna görə buna 4 rəqəm veririk. Daha sonra bunun 3 tane belə güşəsi olduğuna görə buna da 3 veririk. Umumi müəllif burada nəyi düşünüb? Deyir ki, pilləkən kimi 5 ile 4'ü topluyorum, 9, 9'dan 3'ü çıxıram, 6. Yeni bir rum alaqasına uygun olan kıymet 6'dır. Bax, qeyd edirik D variantında ki, 1'e ne uygun gelir? 6. Eyni üsulu burada da tədbiq edib. Bu 1, 2, 3, 4, 5, 6 cüşəlidir. Bu birisi 1, 2, 3, 4, 5 cüşəlidir. 6 üstə gelir 5. Bu birisi isə 4 köşəlidir. Buna da 4 rəqəmi versək. 6 üstə gələk 5 çıxılsın 4 eləyir 7. Yəni ikinciyə uyğun olaraq qiymət 7 seçəcəyik. 2-yə uyğundur 7. Daha sonra digərinə baxaq. Bu 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 köşəlidir. 12 rəqəm veririk. 1, 2, 3 köşəlidir. 12 üstə gələk 3. Daha sonra bu 1, 2, 3, 4, 5, 6, 7, 8 köşəlidir. 12 üstə gələk 3, 15. 15-dən də 8-ini çıxırıq. Eləyir 7. Deməli, 3-cü rum əlaqəsində uyğun olan qiymət 7-dir. Ən sonda 1, 2, 3, 4, 5, 6, 7, 8 köşəlidir. Bu birisi 1, 2, 3, 4, 5, 6 köşəlidir. 8 də gəlir 6, çıxılsın 1, 2, 3, 4, 5. Bunun da nəticəsi 8 də gəlir 6, 14, 14-dən də 5 çıxanda 9. Yəni 4-cüyə də uyğun gəlir 9 qiymət.